Bravo. Kişi arvadını boğaraq öldürüb. Qapını gecə bacın yatdığı yerdə girib oğlum öldürüb. Hadisə Tərtər rayonunda baş verib. Şıxarq kəndi ərazisində kənd sakini 1990-cı il təvəllüdlü Röyələ Tağıyevanın yaşadığı evdə meyid aşkar edilib. Vallahi onu bilmirəm nə hadisə olub, amma ondan qabaq öz qardaşına, qardaşının arvadına, qardaşı Əsəd, qardaşı arvadı Şərəf onlara deyibdi ki, Rüəliyə elə planlar cızmışam ki, onu el öldürəcəm ki, özünün də xəbəri olmasın. Üzünə qarşıda da hədəliyirmiş dəfələrlə ki, əvvəllər reşotka yox idi qaçır gecə, indi reşotka vurmuşsan qaçmağa da yerin olmayacaq. Araşdırmalarla zərər çəkmişin keçmiş əri 1984-cü il təvəllüdlü Səlim Əsədovun qısqançlıq zəminində aralarında yaranmış münaqişə zamanı Röyələ Tağıyevanı boğaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Ailə münaqişəsi zəminində baş verifdi. Münaqişəli ailə idilər. Əvvəli normal hamı kimi bir ailə olublar. Övladlar törüyübdü. Axır zamanlar son 1-2 ildə artıq ailədə baxırdı, narazılıqlar əmələ gəlir. Sonu getdilər məhkəməyə, boşandılar. Son zamanlar qadın bu evdə yaşayırdı. Səlim də qardaşı ilə o evdə. Eşidirdim, görürdüm, birdən çatırdı ki, hə, söyüşürlər, bir-birini təhqir edirlər, belə şeylər olurdu. Yaxınlarının sözlərinə görə 10 ilə yaxındır ailə quran cütlük 2 ildir ki, tez-tez münaqişə edirmiş. Yatmışdım ki, saat 3-4 arası olardı. Yəni bu fəhlə maşını gəlib, onlar işə gedir. Alağaza da gedirlər, alaq vururlar. Mən də təsərrüfatla məşğul olduğum üçün uyandım, yəni səsə. Ki, qazel gəlir. Sonra oradan biraz keçdi, yəni mürgülüyürdüm, bir də gördüm, çağlaşma səs gəlir. Elə bildim, qazeldə nəsə hadisə zədi baş verib. Elə bir kəvariyyə zədi olub, gördüm, ağlaşırlar. Nəsə çıxdım çölə, gəldim ki, deyə bu evin yanında çomalaşıb, ağlaşırlar. Mən baş verinə soruşduq, dedilər ki, evdə qadın rəhmətə gedib, həmin Röyələ rəhmətə gedib və mən də yaxınlaşdım da, bunlar gedib baxmış deyim də, setkadan tərəfə keçmədim, bilin. Ola bilər ki, daha əlizim zadım düşməsin. Mən əlifin çox sosiyyətlər olurdu, yoxsa qonşu necə qonşu edirsin? Valla elə qonşu kimi akşam sağa salam mələkim, mələk salam verirdi, amma belə yaxın münasibətimiz yox idi, belə get gəlimiz. Mənim əvvəlcədən aralarında sosiyyət olur. Yeni münaqişələr var idi. Yenisi də 102, yəni kəndin polisləri gəliblər, bura çıxıblar. Bunlar boşanmışlar, yəni ayrı yaşayırdılar. Hə, boşanmışlar. Əvvəllər yaxşı idi qabaq. Yəni bir gənc ailə idi, qabaq yaxşı idi. Sonra boşanmışlar, boşanandan sonra yəni münaqişə olur tez-tez yaxın yaşadıqlarına görə. Faktla bağlı Tərtər rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Səlim Əsədov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Şamxal Cəlloğlu, Cabir Məmmədov, Səs TV, Tərtər.